Hörmətli izləyicilərim, əziz qardaşlarım, bacılarım, yəqin ki sizlərin çox gözəl yaddaşında hələ də bu səhnə, bu görüntü yadda qalıbdır. Yadınıza gəlir biz burada durub bu istiqamətdən həmişə canlı yayımı açıb sizlərdən bir veteranımızın ailəsinə dəstək olmağı xahiş edirdik. Bəli, xahiş edirdik, yardım istəyirdik sizlərdən. Siz də yardım edirdiniz. Nə üçün? Onun üçün edirdiniz ki, bugün biz burada 2026-cı ilin ilk günündə, ayın 1-də burada fəxr hissi ilə, qürur hissi ilə sizlərə çəkiliş, görüntü göstərə bilək. Hamınızın axşamınız xeyir olsun, əziz dostlarım, qardaşlarım, əziz böyük ailəmiz. Hər birinizin yeni iliniz düşərli, bərəkətli il olsun. Bugün mən sizlərin maddi dəstəyi ilə tikilən 25-ci evimizdən sizlərə ilimizin ilk videosunu çəkib göstərirəm. Düzdür, bugün 2 videomuz olub efirdə, amma özümün çəkilişimin ilkidir. Ki bu ilki məhz Emin qardaşın evindən, ocağından başladım. Mən nə deyim əziz dostlar, mən ancaq ağzı dolu, ürəkdən sizlərə dua edərəm. Sizlərə uca Allahdan can sağlığı arzu edirəm ki, bu ailəni bu çətin şəraitdə, bu şaxtada, marozda Ayşən bacının bura mətbəği idi. Emin, gəl bir dənə işığı yandır, kadrı tamaşaçılara aparaq bir, özlərinin gördüyü işə bir onları göstərək. Onlar hərdən o qədər sadə löv yaşayırlar ki, fərqinə baxmırlar ki, onlar nə iş görürlər. Onlar unutmasınlar ki, çox böyük işlər görürlər. Bəli, əzizlərim, qardaşlarım, neçə illər bu çətin şəraitdə, bu min bir əziyyətli bir ünvanda, daxmada yaşayan siz bir ailəni neçə aylardır ki, artıq o zülmətdən, o zillətdən xilas eyləmisiniz. Gələcəm, hər şeyə gələcəm. Sadəcə olaraq mən sizin nə qədər ürəyinizin mərhəmətli olmağını, siz nə qədər böyük bir iş gördüyünüzü mən sizlərə ilk öncə onu göstərirəm. Ayşən bacıya demək olar ki, həqiqətən də hiss etdimir ki, bu evdə yaşayış, baxın əziz dostlar, kişinin qızı qoçaqdır, kişinin qızı sərgə səhmandır. Baxmayaraq ki, təzə evində yaşayır, amma bu evində də elə baxırsan ki, eyni sərgə səhman yerindədir. Bəli, əziz dostlar, qardaşlar, bax, bu ailə neçə illər burada, bax, bu betonun üstündə min bir əziyyətlə balalarını böyüdürdür, min bir zulümlə. Amma indi bu ailə, Allaha çox şükürlər olsun, sizlərin sayəsində saraylara qovuşub, saraylarda yaşayırlar. Uca Allah sizləri var eyləsin, böyük ailəm, dəyərli qardaşlarım, bacılarım. Ayşən bacı, Emin qardaş, axşamınız xeyir olsun. İşiniz yoxsa çıxan söylə burada. Sadəcə olaraq yeni izləyicilərim var ki, qoy görsünlər ki, Elşənin komandası insanları hardan hara gətirir. Hardan hara gətirir, onu mən sizlərə sözdə yox, real görüntü ilə, faktlarla, subutlarla göstərmək istəyirəm ki, yəni bilin Elşənin komandası nələrə qadir. Bəli, baxın, bir saraydır. Sanki Allah and olsun seçilir də, 1000 metrlikdən seçilir Emin qardaşımızın evi. Yavaş-yavaş keçən evə. Hələ bu bizim evimizin xarici görkəmidir. Biz evimizin daxili görkəmini də sizlərə göstərəndə özünüz deyərsiniz ki, Elşən, vallahi həqiqətən də sizin elə dilinizdən dediyiniz kimi də var imiş bu böyük ailə. Elə girişdə bizi möhtəşəm, yüksək keyfiyyətlə tikilmiş bir pilləkən qarşılayır. Və içəridə də bizi gül, çiçək, sağımızda, solumuzda gül, çiçək qarşılayır. Bu sizin yardımınızla tikilən 25-ci evdir. Zəngimizi açaq. Bunu saxla.
Telefon rengimizi açar. Alo. Akşam xeyir ha. Salam müəllim, salam qadına. Gəlirsən mi? Yarımca saata sizdəyəm, Emin qardaşlıdayım. Yarım saata gəlirəm. Oldu. Qadına, nə oldu? Hə, o televizor kodunu al, nasıl? Həminiz al kodunu. Hə, gözəl izləyicilərim. Bax, bu evimizin dəhlizidir. Baxın, sadəcə olaraq Elşən Mustafayevin komandasının birgə gördüyü işi göstərirəm. Həm usta heyəti, həm də yardım edənlərimiz. Allah sizləri qorusun. Ayşən bacı, qoy göstərək də. Qoy niyə də göstərməyək bu gözəllikləri, bu gözəl mənzillərimizi niyə də insanlarımız görməsin, bilməsin, şahidi olmasın ki, Elşən Mustafayevin komandası nələr işlər görübdür. Mən burada, əziz dostlar, kimlər hansı hədiyələri alıb, onu deməyəcəm. Ümumi deyirəm ki, böyük ailəmizin uğurudur. Gördüyünüz hər bir, gözünüzə nə görükürsə, böyük ailəmizə məxsusdur. Bu uşaqların yataq otağıdır. Böyüklərin də yataq otağının bir qismini çəkəcəm, qaydaları pozmadan. Digər otağımız böyüklər üçün hazırlanıb, yəni baxın ki, hansı gözəllikdə, hansı şəraitdədir. Evimizin sanitar qovşağını göstərək. Evin təzə-təzə insanlar gəlir, çox adam yuxu kimi gəlir, inana bilmir ki, bu necə baş verə bilər. Yəni, həqiqətən də insanların 5 manatları ilə, 10 manatları ilə mı bu işlər görülə bilir? İnanmayanlar çoxdur, əziz dostlar. İnanmayanlar çoxdur. İnanmayanlara da biz bundan başqa hansı dəlil, sübut gətirək? Biz bundan başqa hansı faktı, sübutu qoyaq ortaya ki, tamaşaçı inanmayanlar görsün ki, yəni 5 manatlarla, 10 manatlarla belə bir işi görmüşük. Mətbəğimizə keçəcəyik. Qeyd etdiyim kimi, heç nəyi demirəm, kim nəyi alıb. Ümumi komandanın bugün işini mən qiymətləndirirəm. Gördüyünüz kimi, paltar yuvanından tutmuş, soyuducuna qədər, mətbəq üçün stul dəstinə qədər və s. Hər şey yüksək səviyyədə, hər şey möhtəşəm səviyyədə. Budur, Elşən Mustafayevin YouTube kanalının hünəri, YouTube kanalının ortaya qoyduğu iş budur, hörmətli qardaşlar və bacılar. Keçəcəyik qonaq otağımıza keçəcəyik, əziz dostlar. Görün, fərq nə qədər böyükdür. Çəkilişin əvvəlindəki gördüyünüz o daxmada neçə illərini qurban vermiş ailə görün bugün hansı şəraitdə, hansı vəziyyətdə indi yaşayır, hörmətli izləyicilər. Gözəl qardaşlar, gözəl bacılar, bax budur bizimlə birgə yardım edir, ehtiyacı olanları kömək edənlərin əsl sənət əsəri, əsl işi. Nə görürsünüzsə, hamısı böyük ailəmizdən bu evə hədiyyədir. Bir, Emin qardaşın bu medallarından başqa ki, o medalları özü canı bahasına, qanı bahasına, sağlamlığı bahasına alıbdır. Qalan hər bir şey bizim layihəmizin, bizim böyük ailəmizin Emin qardaşımıza etdiyi hədiyyədir. Bax, bunu sizlərə göstərmək istəyirdim. Bunu sizlərə bildirmək istəyirdim. Bugün də bizim burada olmağımızın məqsədi, əziz dostlar, qardaşlar, nədir? Emin qardaşımız bildiribdir ki, ailəsi ilə bir yerdə 2026-cı ilin evimizin ilk qonağı Elşən qardaşımız olmalıdır. Biz bayramımızı bugün keçirdəcəyik. Bu ailənin içərisində olan bir söhbətdir ki, bizim əsl bayramımız ayın 1-ci gün olacaq. Ki, Elşən qardaş gəlib, bizim süfrənin başında əyləşib, bizimlə birgə, bizim qismətimizi kəsəndə, onda biz deyəcək ki, bax, əsl bayramı biz belə qeyd etdik. Çünki bu ailənin içində, bu ailənin daxilində belə bir fikir, belə bir söz var ki, Elşən qardaş hansı günü bizim qapımızı açsa, yəni bu evlərinin, bunlar bu ailə ilk bayramlarını keçirdir deyə deyirəm. Ha, indi gələcəkdə Allah qoysa özləri
öz yaxınları ilə də keçirə bilərlər. Amma bu il, bu ailə ilk dəfədir ki, öz evində bayram qarşılayırlar. Keçən otaqlarda keçmişdi. Mən də bax bu gözəl ailənin, nümunəvi ailənin sözünü yerə sala bilməzdim. Öz ailəmlə dərhalda buyurub bura gəlmişik. Düz demin qardaş, ümumi ailəmizi demişdi. Yəni Ruslanı da, Aysu balanı da, Güllü ananı da, amma müəyyən səbəblərdən hamımız gələ bilmədik. Nəysə gəlmişik və gəlməyimizlə də çox şadıq. Çox xoşbəxtdik ki, bu axşam bu ailənin bu xoşbəxt gününü, bu xoşbəxt anını sizlərə çəkib göstərə biləcəyik. Həm də bugün, əziz dostlar, elə bu evdə, bu ünvanda bir tortumuz kəsiləcək. Bizim çox dəyərli, qiymətli qardaşımız ki var. O qardaş bütün tikilən evlərin hər birində böyük dəstəyi var. Nəinki evlərin ümumən bütün yardım alan, yardım görən, hər bir kəsə yardım edən bizim dəyərli qardaşımız, Göygöl rayonunun Balçılı kənd sakini olan Elnur qardaşımızın bugün doğum gününü biz burada qeyd edəcəyik və onun şərəfinə bugün bu evdə, bu süfrədə bir tort kəsəcəyik. Asım baba, Emin qardaş, Ayşan bacı, bu günə çox şükürlər olsun. Bu günə həqiqətən çox şükürlər olsun. Mən özüm şəxsən sizi ekran qarşısında üzünüzdə olan o təbəssümdən, üzünüzdə olan o gülüşdən, baxışlarınızdan hiss edirəm ki, çox məmnunsuz, çox şadsınız ki, bu gün həqiqətən, yəni fəxr hissi ilə siz bu 2026-nı qarşıladınız. Sənin böyük aləmin sayəsində sən gəlməsən, sən göstərməsən. Anlatmışsan, əziyyət çəkmişsən. Allah köməyin olsun. 2020-dən sən mənim balalarıma dəstək olmuşsan. Mən müharibədə olandan mənim balalarıma dəstək olmuşsan. Allah köməyin rəhmət eləsin. Təşəkkür edirəm. Allah sizə ömür versin. Ayşən bacı, həqiqətən də mən bunu deyirəm, bəlkə tamaşaçılarımız ekrandan tam dəqiq görə bilmirlər, amma inanın Allaha, əziz dostlar, burada hər kəsin üzü, bax, lap yaxından diqqətlə baxın, hər kəsin üzü ağarıb. Məndən çox fərəh olan olmaz. Hər kəsin üzündə bir, necə deyim, gül, çiçək qoxusu gəlir. Maşallah olsun, maşallah olsun. Aslanımız, Ayşən bacımız və Emin qardaşımız. Nə xoş bizə. Allah sənin balalarını xoşbəxt eləsin, qardaş. Allah böyük ailəmizin balalarını xoşbəxt eləsin. Sizlərin sayəsində bu gün biz bu təzə evimizdə biz yeni ilimizi keçirdik. Allah sizləri var eləsin, qardaş. Allah sizin canınızı sağ eləsin, ömrünüzü uzun eləsin. Allah sizin ruzinizi, bərəkətinizi başınızdan tutsun. Allah böyük ailəmizin balalarını xoşbəxt eləsin. Sənin balalarını xoşbəxt eləsin, qardaş. Valla sənin sayəndə biz ürək açığınla biz yeni il keçirdik bu evdə. Allah hər birinizi var eləsin. Yenə də xoş gəlmişsiniz. Gələn ayaqlarınız var. Həmişə bizim belə qapımıza sizin kimi insanlar gəlsin. Çox sağ ol Ayşən bacı. Başına dönün. Çox sağ olun, minnətdaram. O qardaşı da təbrik eləyirəm. Biz də təbrik 100 yaşını qeyd eləsin. Sağ canlı. Allah canı sağ eləsin. Amin Allah. Allah uzun ömür can sağlığı versin. İnşallah. Elə istərdim yeməkdən əvvəl bir çay içəyin. Vaxtımız çoxdur. Bir çay içəyin, tortumuzu kəsib ondan sonra yeməyimizə oturarıq. Həm də tamaşaçılarımıza, Xatirə bacıya, Fərqanə bacıya maraqlıdır görək. Ayşən bacı nə pişiribdir? Hələ mən Məhtənət bacına, Raya bibini demirəm. Hələ mən Gülgəz bibinə, Aygün bibinə, Nisə bibinə, Ceyran bibinə demirəm. Bütün bibilərə bu dəqiqə maraqlıdır. Ayşən bacı nə pişiribdir? Ayşən bacım dünəndən aşı hazırlayır. Can. Bəli, bibilər, bizim aşımız dünəndən hazırdır. Dünəndən hazırdır. Bəli, dünəndən hazırdır. Aşımız da, aşımızın qarası da özdə çolpalı aşımız. Çayımızı hazırlayır mı? Hə, birinci çaydan başlayırıq. Hörmətli izləyicilər, siz bir xoşbəxt Azərbaycan xanımını görürsünüz. Ekranda diqqətlə baxın bu kadra. Diqqətlə görün. Ay 5 manatlarını, 10 manatlarını vaxtında Eminə xərcləyən oğullar, qızlar, bacılar. Baxın, bu kadra baxın, sizə qurban olun. Bu kadr sizin halal zəhmətinizindir, bəhridir. Bax, o zamanında, o yayın istisində bizimlə bərabər
10 saatlarla canlıda olub bizə dəstək olan ana bacılar və qardaşlar. Haqqı halalınızdır, ha bax bu kadr. Sizin əl işlərinizdir, sizin yaratdığınız gözəllikdir, yardım edib, dəstək olub. Bu gözəllikdə bu evi, bu vəziyyətə gətirən insanlarımız, bax sizin əməyinizdir. Əsl bu bir senari deyil, ha, bu bir həqiqi reallıqdır. Bax bu yeganə filmdir ki, həqiqətdir. Yeganə bir filmdir ki, Azərbaycanda 7 ildir çəkilir həqiqətdən, ancaq və ancaq insan həyatından həqiqi. Vallahi bunun gözəl nəsə ola bilər, bacım. Heç kim inanmır, düzdür. İnanmırlar ki, nətər ola bilər, hə? Burada nəsə bir oyun var. Bundan gözəl heç nə ola bilməz. Allah ola bilməz, qardaş, vallahi ola bilməz. Bu gözəllikdir, bu nətər deyim, amma nətər çatırım bunu sana, qardaş. Allah hamd olsun bu gözəllikdir. Bu, Allah olmayanlara qismət eləsin. Kimin ki evi həsrətində olanlar varsa, Allah onlara bizim ki belə sevinçdən qismət eləsin. Başınıza dönüm, qardaş, sizə qurban olun. Çox sağ ol, Ayşən bacım, çox sağ ol. Ayşən baba, hamı əyləşsin, tortumuzu kəsirik. Elnur qardaşımızın qeyrətinə qurban olun. Elnur qardaşımız bizim dəyərli, qiymətli qardaşımızdır. Elnur qardaş hər birimizin dadımıza çatan qardaşımızdır. Və yeni gəlmişkən qeyd edim, 2026-cı ilin ilk yardım edənləri də artıq müəyyən olundu. İlimizə ilk yardım edən Kəs Ağsulu Mirdamət qardaş. Birinci olaraq qardaşımız 10 manat göndərib. İkinci kəs Masallı Kamal qardaş. Üçüncü kəs Podolski şəhərində yaşayan Ağzəbədili Qulu qardaş. Dördüncü kəs Beyləqanlı qardaşımız. Beşinci kəs Daşkəsənli Ramin qardaşımız. Bugün 5 nəfər səhər kanalımıza ilk yardım göndərən qardaşlar olur. Yəni ilin ilk 5'liyi. Yəni ilin ilk 5 yardım edəni. Buyurun, biriniz kəsin ya Əfsanə, ya Ayşən bacı. Elə sən kəs Ayşən bacı. Bəli, davamlı olsun, axarlı olsun, bərəkətli olsun, inşallah düşərli olsun. Gün o gün olsun ki, bu qardaşların göndərdiyi o 10 manatlar 10 milyon manata çatsın ilin sonuna qədər. Nə qədər çox yardım toplanarsa, bir o qədər gördüyünüz bax elə bu xoşbəxt ailələrin sayı çox olar. Bizim gözümüz, biz nə görmək istəyirik? Ay bizim izləyən dəyərli qardaşlar. Biz istəyirik ki, xoşbəxt ailələr çox olsun. Biz bunun üçün bu kanalı yaratmışıq. Biz bunun üçün bu kanalı qurmuşuq ki, Azərbaycanımızda xoşbəxt ailələrin sayı çoxalsın. Həqqi sevinirsən, yalı gəlsin. Qoy əssin, əl əssin. Biraz gec gəlmişik çəkilişə, qardaş gərək bizi bağışlasın və tortumuzun üstünə şəhmişdən gələ bilmədik. Çünki Xankəndi şəhərində olmuşuq bugün, gec gəlmişik. Yəni şirniyyət evlərində çoxu bugün işləməyib. Hamı demək olar ki, istirahətdədir. Elnur qardaşımız gərək bağışlasın bizi. Yəni daha böyük, daha geniş tort almaq istəyərdik, amma Allah haqqı, yəni şirniyyət evlərinin 90% bağlı idi. Ona görə eləyə bilməmişik. Əsas odur ki, Elnur qardaşımız bizim ürəyimizdədir. Elnur qardaşımız öz əməli ilə, öz gözəl addımları ilə o şirinliyi dadır. Əsl şirinliyi, əsl o dadı Elnur qardaş etdiyi əməlində, etdiyi yaxşılığında qazanır. Mən Asım babadan başlayardım Elnur qardaşa. Asım baba, otur, durma. Hansı arzuları, hansı diləkləri diləyir? Mən Azərbaycanın bir qiriyyətli xeyirxah oğludur. başa düşürəm. 45 yaşını bugün tamamlayır. Allah canını sağ eləsin. Allah tala balaların içində həmişə var eləsin, can sağlığı versin. Onlar belə bir işin arxasından düşürlərsə, Allaha qurban olum. Allaha xoş gedən bir işdir bu. Gör, neçə nəfər ailələrin gözəl yaşamaq şəraitini, gözəl evdə oturmaq şəraitini yaradırlar. Elnur qardaş, sağ qurban, sağ ol. Sağ minnətdaram. Allah Taala bu ad günümü mübarək eləsin. Balalarımın içində. Sağ can arzulayıram sağa.
Sağ can. Əgər sağ canın varsa, hər şey olacaq. Hər şey davamlı gələcəkdir. Ancaq sağ can sağlığı arzulayıram. Ömrümdə müvəffəqiyyətlər arzulayıram. Teşekkür Allah ederim. Teala imkanını böyük eləsin. Amin. Allah'a Amin. qurban olum. Allah Teala suafkar insanlara həmişə yar olsun. Amin. Hər bir sözüm yox. Amin Allah. Təbrik edirəm. Mən də Elnur qardaş təbrik edirəm. Neçə belə ad günlər keçsin, neçə belə bayramlar keçsin. Balalarının, ailəsinin uşağının içində. Çox sağ olsun Elnur qardaş. Elə Elnur qardaşdan kimi o Balçılı Elnur Bəli, qardaşlar. Balçılı Elnur. Balıqçılı qardaş. Allah köməyi olsun. Allah hər birinin canını sağ eləsin. Amin. Amin. Hamısının bayramını təbrik edirəm. Böyük ailəmizin bayramını təbrik edirəm. Neçə belə bayramlar keçsinlər. Neçə belə gözəl evlər tiksinlər. Bəli. Can sağlığına, can sağlığından. Allah köməklər Teşekkür olsun. edirəm. Ayşən bacı, siz də təbrikinizi buyurun çatdırın. Mən də Elə bir yerdə çatdırın. böyük ailəmizi qoy salamlayım, üzr istəyirəm, bayaqlam həyəcandan. Böyük ailəmizi salamlayıram, bayramları təbrik edirəm, Allah canlarını sağ eləsin. Qardaşı da təbrik edirəm, ad gününə. Allah canını sağ eləsin. 100 yaşını qeyd elə qardaş, sağlam canla. Allah səni balaların, sevdiklərin üstünə nəysik eləməsin. Amin. Allah səni var eləsin. Amin. Teşekkür edirəm. Buyur Əfsanə xanım. Allah hər birinin canını sağ Böyük eləsin. ailəmizi yenilər düşər olsun. Amin. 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 Hər bir arzusunda olanlara evlad, nəvə qismət Amin. eləsin. Amin. Hər Amin. birində Sizlə belə, qoy sizlə səsi var. gəlsin. Amin. Xoşbəxt olsun Amin. bütün balalar. Amin. Hər kəsə düşər olsun. Qardaşı da təbrik eləyirik. Canı sağ olsun. Amin. Böyüklükdən eksik olmasın. Ailəsinin, əzizlərin üstündən eksik olmasın. Amin. Allah. Amin. Ya Rabbim, ya Resulallah. Bax belə, əziz dostlar və qardaşlarımız. Bax bugün ilin ilk gözəl çəkilişi nə gözəl başladı. Yəni dediyim kimi mənim özümün iştirakımla baş tutan çəkilişdən gedir söhbət. Səhər 2 dənə videomuz olubdu. Birini Zeynəb bibi ilə Arif əfəndinin təbrikini çatdırmışıq. Digər birini isə Moldovada yaşayan kanalımızın dəyərli ağsaqqalı olan Elxan, üzr istəyirəm, Bayram əmmidən. Yəni ilin ilk çəkilişi. Bizim vasitəmizlə çəkilən çəkilişimiz 25-ci evdən başladı. Mən də öz növbəmdə Elnur qardaşım, dəyərli qardaşım, qiymətli qardaşım, Azərbaycanın dəyərli oğlu, Azərbaycanın fəxri, böyük ailəmizin hər birinin hörmətini qazanmış Elnur. Sizin adınız gələndə hamımız hörmətlə sizin adınıza hörmət qoyuruq. Çünki siz böyüyə də, kiçiyə də, uşağa da, xanıma da, kişiyə də, hər kəsə özünə məxsus yanaşmanız, hörmətiniz olubdur. Sizin bu kanalda xətrinizi istəməyən bir kəs tapa bilmərik. Elə bir insan, elə bir izləyici ola bilməz ki, Balçılı Elnur deyək, hardasa desin ki, ondan mənim bir balaca nəsə bir inciliyim olub, mənim o insana simpatiyam yoxdur. Elə bir insan tapmaq qeyri-mümkündür. Çünki həqiqətən Elnur qardaş Asım dayı çox dəyərli oğlandır, çox hörmətli qardaşdır, çox sadəlöv insandır. Biz onunla şəxsi həyatda da görüşmüşük. Allah atasına rəhmət eləsin. Atasının hüzurunda səhv danışmıramsa, yoxsa xalasının hüzurunda. Nəsə, Elə bir çəkilişə baxmışam. səhv eləmirəmsə xalasının hüzurunda fərqi yoxdur. Əsas odur ki, real həyatda görüb və şahidi olmuşam ki, necə bir sadə oğuldur, necə bir dəyərli oğuldur. Yəni, belə oğullarla biz fəxr edirik. Əlbəttə fəxr edirik. Qərəzsiz oğuldur. Heç kimə fərq qoymadan, hər kəsə çalışdığı qədər eyni gözlə baxan oğuldur. Məsələn, Səbuhiyə 50 min yardım edib, cəsarətə yardım etməyən insan deyil. Misal deyirəm, əgər cəsarətə, Səbuhisinə yardım edibsə bugün, cəsarətinə də yardım edir. Yəni, belə oğuldur Elnur qardaşımız ki, yəni öz sadəliyi ilə, heç bir şəxsi prinsipi olmadan təmənnasız əsl xeyriyyətçiyə yaraşan, əsl xeyriyyətçi oğlana xas olan addımları ilə, hərəkətləri ilə bütün izləyicilər yanında hörmət qazanıb. Sağ olsun. Mən əgər yalan deyiləmsə, bax bu çəkilişdə əli qələm tutan insan, yazmağı həqiqətən də bacaran insan, elə kəslər var ki, həqiqətən ürəyindən çox şeylər keçir. Amma yazmaq imkanı yoxdur. Məsələn, eləsi var, həqiqətən də yazmaq imkanı yoxdur. Amma mən şəxsən tam əminəm ki, bugün
yazmaq imkanı olan hər bir kəs Balçılı Elnur qardaşımızı təbrik edəcək. Çünki o kəslər, o yazan insanlar hər biri şahiddir ki, Balçılı Elnur 7 ildən artıq müddətdə bu kanalda öz mövqeyi ilə, öz hərəkəti ilə, öz hörməti ilə, öz sambalı ilə, öz vesti ilə, özünün xüsusi vesti ilə həmişə hörmət qazanıbdır. Böyük yanında da, kiçik yanında da, hər kəsin yanında da. Yəni bizim komandada, bizim layihədə elə bir insan tapılmaz ki, Elnur qardaşımızın xətiri onun üçün əziz olmasın. Belə bir oğlum bugün 45 yaşı tamam olur. Belə bir oğlan nə arzu eləmək olar Ayşən bacı? 100 yaşını qeyd. 100 yaşını sağlam canla, sağlam ruhla, nəvələrin, nəticələrin inşallah olsun. Görəsən nəvə nəticə. Ay Elnur qardaş, Allah səni var eləsin. Allah səni doğmalarına gözü doyuncaq versin. Allah səni Azərbaycan xalqına gözü doyuncaq versin. Allah səni bizim bu layihəmizə gözümüz doyuncaq versin. Sən bizim layihəmizin bir qaşısan. Yardım edənlərimiz üzüyüdür. Elnur kimi oğullar da onun qaşıdır. Mən belə deyərdim. Hər bir yardım edən oğul bizim üçün bir ən dəyərli insandır. Yəni belə deyərdik, bir üzükdür. Hər bir yardım edən isə onun bir qaşıdır. Bax, Elnur elə oğullardandır. Mən bu dediklərimin hamısı tam səmimi, ürəyimdən, qəlbimdən gələn sözlərdir. Elnurun həyatında, Elnurun öz əməllərini görən birisi kimi, Elnurun bütün hərəkətlərini yaxından tanıyan birisi kimi əminliklə bu sözləri deyirəm ki, Elnur qardaşımız çox dəyərli oğlandır. Azərbaycanın ən ləyaqətli, ən şərəfli oğlanlarındandır. Məhz Elnur qardaşımız və onun timsalında bütün yaxşı oğlanlarımız, dəyərli oğlanlarımızın hamısını Allah qorusun. Allah hamısını var eyləsin inşallah. Bizdən bu qədər. Hörmətli izləyicilər, Allah sizləri var eləsin. Sabah Allahın izni ilə Cəsarət qardaşımızın evində gedən işlərlə bağlı sizlərə çəkilişimizi göstərəcəyik. Hansı işlər, hansı gerişətlər, hamısını çəkib göstərəcək. Odur ki, yardım əlinizi qəti şəkildə dayandırmayın. Gücünüz, imkanınız, qülbünüzdən nə keçirsə, qülbünüzdən keçən yardımlarınızı əsirgəməyin. Biz bir neçə günlərdən sonra eynən bu gördüyünüz gözəlliyi, eynən bu gördüyünüz mənzərəni biz inşallah Cəsarət qardaşımızın evində, onun o 9 dənə körpə mələyinin bax bir süfrə başında bax belə gözəl bir isti ocağa yığıb videosunu çəkəcək. Bəli, Novruz bayramında Cəsarət bizi bağışla, Nərgiz bacı bizi bağışla. Var gücümüzlə çalışdıq ki, dekabrın 31-nə qədər evinizi təhvil verək, amma həqiqətən də bizdən asılı olmayan işlərimiz oldu ki, biz onu çatdıra bilmədik. Həm ustalarımızın bir neçə gün işləri oldu, həm də sözün düzün desək, istəmədik işimiz keyfiyyətsiz iş olsun. Yəni normativləri qorumaq lazımdır. Yəni belə bir el deyimi var, Bas Məmmədi. Yəni Bas Məmmədi iş görmək istəmədik. Yəni barı normal qurmalıdır. Qurmalıdır, bəli. Yəni işin qaydası var. Çox istəyərdik, amma nə fərqi var ki? 90 gündən də az bir müddətdən sonra bahar bayramı gəlir. Baharın gəlişi, yazın gəlişi, torpağın artıq oyanışında Cəsarət də oyanacaqdır. Nərgiz bacım da oyanacaqdır, əziz dostlar. Yazın gəlişi hər kəsi şad edəcək. Bir gün eşidəcək ki, Cəsarətimiz, Nərgizimiz də o gözəl yazın gəlişində bütün torpağın oyanan vaxtı Cəsarətim də, Nərgizim də oyanıbdır. Artıq həyətdə, bazada hər şey canlanıb. Yeni güllər, yeni ağaçlar, yeni quşlar, yeni evlatlar. O Novruz süfrəsində də Nərgiz gül açan gündür. Nərgiz özü bilir hansı hədiyyəni edəcəkdir. Ayşən bacı.
Nərgiz özü üçün yaxşı bilir. Nərgiz bacımı özü üçün hamından yaxşı bilir. Onu verən Allaha qurban olum. Nərgizi Allah bizə elə verib ki, Asım dayı. Bir da Kənan qardaş demiş, Nərgizi verən Allaha qurban olum. Nərgiz öz üçün bilir. Mən boşuna demirəm ki, torpağın oyanan vaxtı, cəsarətin, Nərgizin oyanan vaxtı. Yuxudan duracaqlar ki, artıq Nərgiz gül açır. gülümüz açıqdır. Qapıda yeni çiçəklər, yeni güllər. Gün o gün olsun, bax belə cəsarət də. Amin Allah. Belə yıxsın. Amin Allah. Amin Allah. Cəsarət qardaş, qoçaq qardaş. Allah Bəli, canınızı. bəli. Sağ olun, ay mənim qeyrətli qardaş bacılarım, ay mənim böyük ailəm və Nərgizdən söz düşmüşkən, Nərgizin evinə 2 dənə ya 1 dənə gözəl bir listur, ola bilsin 2 dənə, ola bilsin 1 dənə gözəl bir listur Şəmkirli Əli qardaşımız tərəfdən olunacaqdır. Bax belə, əziz dost və qardaşlarım, ürəyinizə qurban, aşımız soyur. Aşımızı yeməyin zamanıdır inşallah. Salamat qalın, böyük ailəmiz. Sağ olun, sağ olun.